Bugün bağırsaq xərçəngindən danışacağıq. Bağırsaq xərçəngi bildiyiniz üzrə dünyada çox geniş yayılmışdır. Ən çox görülən xərçənglər arasındadır. Xəstəlik erkən mərhələdə simptomsuz gedir. Xəstələrdə ən çox qanlı nəcis, qarında ağrı, qəbizlik, ishal şikayətləri olur. Bu şikayətlər digər xəstəliklərin simptomları ilə tez-tez qarışdırılır. Özəlliklə nəcisdə qanın olması, xüsusilə əhali arasında geniş yayılan hemoroid xəstəliyi, babasil xəstəliyi ilə əlaməti olaraq düşünülür, amma bu çox yanlış bir düşüncədir. Çünki qanlı nəcisin olması bağırsaq xərçənginin erkən əlamətlərindən biridir və bu sadə əlamətlər bizim üçün çox həyati siqnallar verə bilər. Erkən mərhələdə diaqnozun qoyulması mütləqdir. Bu xəstəlikdə bəzi risk faktorları vardır. Burada əsas genetik faktorlardır, hərəkətsiz həyat tərzi, düzgün qidalanmamaq, siqaret, alkoqol və s. deyə bilərik. Bu xəstəlikdə əsas nüanslardan biri profilaktikadır. Çünki profilaktik müayinələrlə bu xəstəlik erkən mərhələdə aşkarlamaq mümkündür. Çünki bu xəstəlik, yəni bağırsaq şişləri daha çox poliplərdən inkişaf etdiyinə görə profilaktik müayinələrlə, yəni kolonoskopiya müayinəsi ilə xəstəlik erkən mərhələdə aşkarlanır və biz erkən mərhələdə xəstəni bu xəstəlikdən tamamilə qurtara bilirik. Gec mərhələlərdə isə, yəni qaraciyər və digər orqanlara yayılmış şəkildə gələn xəstələrdə müalicə çətinləşir, müalicənin effekti azalır. Ona görə erkən mərhələdə diaqnoz qoyulması çox vacibdir. Bu xəstəliyin profilaktikası üçün Dünya Səhiyyə Təşkilatı 45 yaşdan sonra bütün insanlara profilaktik kolonoskopiya müayinəsi məsləhət görür. Burada icra olunan bir kolonoskopik müayinə bir həyat qurtara bilər. Mütəmadi həkim müayinənizi aksatmayın. Erkən diaqnoz hər zaman kimi həyat qurtarır. Bu kimi maarifləndirici videoların davamının gəlməsini istəyirsinizsə kanalımıza abunə olun. Suallarınızı şərhlərdə yazmağı unutmayın.